Azərbaycanda tarixi foto və sənədlərin onlayn kataloqu hazırlanıb. Az katalog layihəsinin yaradılmasında əsas məqsəd üzərində tarixi faktları əks etdirən şəkilləri, sənədləri axtarışında olanlarına daha keyfiyyətli öz rənglərində olduğu kimi çatdırmaqdır. Bu bir növ sənət əsərlərini, qədim abidələrin restavrasiya işinə bənzəməyinə və çox zaman aparmasına baxmayaraq kataloqdan istifadə tamamilə ödənişsizdir. Axtarılan hər hansı tarixi şəkil və ya sənədi azkatalog.org saytına daxil olaraq əldə etmək mümkündür. Layihənin rəhbəri, qrafik dizayner Rəsul Həsən bildirir ki, layihə çərçivəsində görüləcək ən önəmli iş Azərbaycanın foto və sənət xronikasını yaratmaq, müxtəlif muzey, qaleriya, şəxsi arxiv və kolleksiyalarda olan məlumatları vahid platformaya toplamaq, Azərbaycan tarixini şəkillərlə tanıtmaqdır. Ondan əvvəl, əslində, Azkatalog layihəsi hardasa 2 il əvvəllə dayanan bir ideyaydı. Sadəcə olaraq bu proses gedirdi deyə biraz uzun müddət aldı və bugün artıq biz o layihəni ictimaiyyətə bıraxdıq. Azərbaycanda təəssüf ki, belə bir platforma yox idi. Layihə ona ayrılacaq ki, dediyim kimi, artıq kimsə müəyyən bir foto axtarırsa, biləcək ki, istinad nöqtəsi haradır, bir sənəd axtarırsa, bir nadir kitab axtarırsa, biləcək ki, istinad nöqtəsi haradır, hara girmək lazımdır, haradan yüksək keyfiyyətli götürmək olar və bu tamamilə pulsuzdur. Yəni, hamı üçün istənilən kəs girə bilər, oradan götürə bilər. Biz ancaq istəyirik ki, tariximizin məşhur tanınmasında, insanlara əl çatan olmasında, həm xarici, həm yerli auditoriya üçün, məsələn, sayt hal-hazırda 2 dildədir, həm ingilis dilində, həm Azərbaycan dilində. Əl çatan olması üçün, yəni bu işi bacarırsa niyə də eləməyək, bir təhvəmiz olsun deyə elədik. Əminəm ki, fotoların sayı artdıqca, məsələn, ilin sonunda kim planlaşdırmış, yaşamış, bir 5000 foto olsun saytda, o artdıqca, mən əminəm ki, bu elə öz bir reklam olacaq, həm axtarış portallarında indekslənəcək, düşəcək ora, hər axtarış sorusunda çıxacaq, həm də insanlar arasında yayılacaq. Qeyd edək ki, Azkatalog layihəsi axtarış üçün geniş imkanlar açır. Layihənin rəhbəri bildirir ki, onların bu işinə könüllü qoşulmaq istəyən olsa, bu işi sürətləndirib daha çox bilgi toplamaq olar. Komandamız hələ ki, çox kiçikdir. 2 nəfər fotolar üzərində çalışır. Mən indi müraciət də eləmişəm və istərdim ki, könüllü olaraq fotoyla işləyə bilən adamlar və yaxud da sayt üzərindən şəkilləri yükləyə bilən adamlar bizə qoşulsaydı, proses daha sürətlənərdi, daha çox foto qısa zaman ərzində biz yerləşdirə bilərdik.